Xaşxaş 2019 əməliyyat axtarış və profilaktik tədbirlər planına uyğun olaraq Oğuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən yabanı halda bitmiş narkotik tərkibli bitkilər aşkarlanıb. Rayonun Xaçmaz kəndi ərazisində 2 hektara yaxın ərazidən tapılan 2 ton 200 kiloqram olan 4150 ədəd çətənə bitkisi yandırılıb. Faktla bağlı araşdırma aparılır. İlkin Piranov, Oğuz, Baku TV.